Salam, əziz şagirdlər. Bugünkü mövzumuz sizinlə planetimiz necə təsvir olunur olacaq. Uşaqlar, yer kürəsinin ölçüləri, forması, insanların harada və necə yaşaması səyyah və alimləri hər zaman maraqlandırıb. Onlar öz fikirlərini, öz görüşlərini, kəşf və ixtiralarının nəticələrini təkcə yazılı formada deyil, həm də təsvir vasitəsində göstərmək istəyirlər. Bu da əlbəttə ki, bizim cəmiyyətimiz üçün xəritələrin yaranmasına gətirib çıxaracaqdır. Xəritə, şərti şəraitlərdən istifadə etməklə yer səthinin kiçildilmiş şəklidir. Ekranda siz eramızdan əvvəl 3-cü əsrdə yaşanmış məşhur Yunan alimi Hekate Miletlinin tərtib etdiyi xəritəni görürsünüz. Əlbəttə ki, o dövrdə xəritələr çox sadə və bəsit olduğundan biz burada yalnız Avropanı, Asiyanı, cənubda Afrikanı, ki o ilk xəritələrdə məhz Liviya adlanırdı və adı hələ elmə məlum olmayan okean anlayışından istifadə etmişdir. Nəzərə alsaq ki, bu xəritə eramızdan əvvəl 3-cü əsrdə tərtib olunub, bu xəritənin əlbəttə ki, səhv olma ehtimalı da böyükdür. Mən sizə indi Hekate Miletlinin daha sonra tərtib etdiyi xəritəni göstərəcəm. Burada diqqət edək. Burada da yenə bu xəritə də Hekate Miletlinin xəritəsidir. Amma bu xəritədə əvvəlki xəritədən fərqli olaraq daha çox ərazilər göstərilib, daha böyük ərazilər göstərilib. Əlbəttə ki, səyyahlar kəşf edirdilər, səyyahlar gəzirdilər, səyahət edirdilər, yeni ərazilər kəşf olunurdu və o xəritəyə əlavə olunurdu və xəritə əlbəttə ki, getdikcə dəqiqləşirdi. Əsrlər boyu tacir və səyyahlar yeni ərazilər haqqında məlumat toplayırdılar. Yeni kəşflər və tədqiqatlar xəritələrdə əlbəttə ki, öz əksini tapırdı və nəticədə yer haqqında məlumatlar çoxaldığından xəritələr daha dolğun və hər tərəfli olurdu. Bu xəritə eramızdan əvvəl 3-cü əsrdə coğrafiya elminin yaradıcısı olan Eratosfen tərəfindən hazırlanmışdır. Nəzərə alsaq ki, Eratosfenin və Hekate Miletlinin arasında bir 300 illik fərq var, bu xəritənin daha dəqiq olması, daha çox ərazilərin göstərilməsi başa düşüləndir. Müasir dövrün dünya xəritəsində 7 qitə və onları həyat edən 5 okean var. Əlbəttə ki, bütün okeanları biz birlikdə adlandırırıq dünya okeanı. O, öz növbəsində ayrı-ayrı okeanlara bölünür, görürsünüz. Burada da 7 qitənin ayrı-ayrı xəritəsini görürsünüz. Bunları xatırlayaq. Əlbəttə ki, ən böyük qitə Asiyadır sayəsinə görə. İkinci yerdə Amerika qitəsi gəlir. Üçüncü yerdə Afrika qitəsi gəlir. Dördüncü yerdə Avropa qitəsi gəlir, 5-ci yerdə Avstraliya və sonuncu yerdə Antarktika qitəsi yerləşir. Okeanlara baxanda isə ən böyük okean Sakit okeandır, Atlantik okean 2-ci, Hind okeanı 3-cü, Cənub buzlu okean 4-cü və 5-ci yerdə biz Şimal buzlu okeanı görürük. Uşaqlar, bu xəritədə diqqətini çəkən bir şey varsa, Amerika qitəsinin 2 materikdən ibarət olmasını görürsüz. Biz bunlar əlbəttə ki, kontinentdə deyirik, kontinentlər də deyirik, yəni quru parçaları deməkdir kontinent. Əlbəttə, kontinentlərin sayı 7-dir. Materik və qitə anlayışından biraz fərqlənirlər. Dediyimiz kimi, ən böyük qitə Asiya, ən kiçik qitə Avstraliya, ən böyük okean Sakit okean, ən kiçik okean isə məhz Şimal buzlu okeandır. Uşaqlar, Şərq dünyasında, İslam-Türk dünyasında ilk qlobusun müəllifi Özbək alimi Əbu Reyhan Əl-Bironidir. Əl-Bironi universal bir alim olmuşdur. Onun həm riyaziyyata, həm astronomiyaya, həm fizikaya, həm tarixə, həm geologiyaya, həm mineralogiyaya aid xeyli sayda sambalı əsərləri var. Belə ki, o əsərlərdən hələ çox-çox illər Avropada ən nüfuzlu universitetlərdə etibarı mənbə kimi istifadə olunmuşdur. Əl-Bironinin coğrafiyadan bağlayan ən mühüm amillərdən biri onun şərq dünyasında ilk qlobusun tərtibatına bağlıdır. Belə ki, 10-11-ci əsrlərdə indiki Səmərqənd şəhərində yaşamış Əbu Reyhan Məhəmməd Əl-Bironi yerin kiçildilmiş modeli olan qlobusu hazırlanmışdır. Qlobus əlbəttə gildən hazırlanmışdır. Onun diametri xeyli böyük idi, 5 metrə bərabər idi. Yerin formasını özündə əks etdirirdi. Bir daha vurğulayıram, bu şərq dünyasında ilk qlobus hesab olunur. Və doğrudur, bizim əlimizdə elə məlumatlar var ki, eramızdan əvvəl, bizim eran əvvəlində Yunan alimlərindən bəziləri qlobuslar hazırlayıblar, amma qlobusların bizə gəlib çatma ehtimalı əlbəttə ki, yox idi. Onlar sadəcə, belə deyim, fərzi olaraq ortada var. Bizim güvənə biləcəyimiz ən etibarə mənbə məhz Əl-Bironinin qlobusu hesab olunur. Uşaqlar, qlobusda eyni anda bütün səthi nəzərdən keçirmək mümkün deyil. Yəni, siz kürəyə baxanda onun arxasını görə bilmirsiniz. Bəs o zaman neynəyək? O zaman biz qlobusu xəritəyə, yəni müstəviyə aça bilərik. Amma düşünün ki,
kürə formasını müstəviyə səhvsiz açmaq mümkün deyil. Bu zaman şəkildə gördüyünüz kimi qarpız dilimlərinə oxşar dilimlər yaranacaq və bu da əlbəttə ki xəritənin biraz natamamlığını bizə göstərir. Sadəcə yerin formasının kür olduğunu nəzərə alsaq, nisbətən qlobusda deyək ki, düzgün ölçmələr apara bilərik, çünki yerin formasına o bənzəyir. Düşünün ki, biz heç vaxt yer kürəsini müstəviyə aça bilmərik və bu açılan zaman əlbəttə ki, müxtəlif səhvlər yaranacaq. Diqqətini çəkmək istəyirəm bura. Burada baxın, Qrenlandiya adası, görürsünüz uşaqlar, sahəsi 2 milyondur, 2 milyon. Afrikanın sahəsi isə 30 milyondur. Müqayisə aparsaq, Afrika 15 dəfə böyükdür Qrenlandiyadan, amma bu xəritədə onlar təqribən bərabər görünürlər. Bax, bu da müstəvinin, yəni xəritənin bizim üçün göstərdiyi səhvlərdir. Bugünkü mövzumuz bu qədər. Görüşənə qədər sağ olun uşaqlar.